Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əsas öhdəliklərindən biri də hərəkət iştirakçılarının fasiləsiz və təhlükəsiz hərəkətini təmin etməkdir. Məhz bu istiqamətdə dövlət başçısının tövsiyə və tapşırıqlarına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Bakı şəhərində qəsəbə daxili yolların və küçələrin yenidən qurulması işlərini aparır. Bakı şəhərində bu il yenidən qurulması nəzərdə tutulan yollardan biri Sabunçu rayonunda yerləşir. Söhbət başlanğıcını Zabrat Maşdağı avtomobil yolundan götürən Savalan yaşayış massivinin 3 kilometr uzunluğa malik yolundan gedir. Eni 6 metr olan Savalan yaşayış massivinin yolu torpaq əsaslığı olduğu üçün vətəndaşların hərəkətində müəyyən çətinliklər yaranırdı. Xüsusən payız-qış mövsümündə bu problem özünü qabarıq şəkildə göstərirdi. Bu səbəbdən yolun əsaslı şəkildə bərpa olunması zərurəti yaranmışdı. Yenidən qurma işləri çərçivəsində yol boyu yararsız qrund qazılaraq çıxarılıb, qazılmış, genişləndirilmiş və relyefdən aşağı olan hissələrin karbonat materialı ilə hissə-hissə doldurularaq kipləşdirilməsi işləri aparılıb. Torpaq yatağı prop ilə salınaraq hamarlaşdırılıb. Ardınca yol əsasının inşası işləri aparılıb. Belə ki, zəruri qarışıqlarla layihədə nəzərdə tutulmuş qalınlıqda əsasın alt və üst layının təmiri aparılıb. Yolun əsasının hazır olan hissələri isə hazırda əlaqələndirici bitum səpilmə ilə asfaltlanır. Təmir tikinti işləri çərçivəsində yola 2 laydan ibarət 12 sm qalınlığında yeni iri və xırda dənəli olmaqla yeni asfalt beton örtüyü döşənir. Asfaltlanma işlərinin ardınca hərəkətin normal təşkili üçün zəruri yol nişanları quraşdırılacaq. Yol cizgi və yol göstərici xətlər, həmçinin piyada zolaqları çəkiləcək. Təmir tikinti işlərinin qısa müddət ərzində yekunlaşdırılması nəzərdə tutulub. Bunun üçün əraziyə lazımi sayda qüvvə cəlb olunub.